Qarabağdakı savaş onun statusu üçün aparılır. Axaras xəbər verir ki, bu sözləri öz Facebook səhifəsində Ermənistanın baş naziri Nikol Paşinyan paylaşıb. Onun sözlərinə görə, Ermənistan zamanında əraziləri versəydi və Qarabağın qeyri-müəyyən statusuna razılaşsaydı, savaşdan qaçmaq mümkün olardı. Paşinyan güya bu halda Qarabağ üçün hansısa qəbul edilən statusun əldə edilməyəcəyini bildirib. O deyib ki, Qarabağ üçün danışıqlarda son şans 2011-ci ildə Kazanda itirilib. Qeyd edək ki, Nikol Paşinyan danışıqlar prosesində özündən əvvəlkilərin Azərbaycanın ərazi bütövlüyünə razılaşdığı haqda bir neçə dəfə açıqlama yayıb. O, bununla müharibəyə səbəb olan siyasət aparmasına haqq qazandırmağa çalışıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.